Türkiyənin Kahramanmaraş şəhərində yeni doğulmuş körpəyə ad qoymaq üstündə xalası özünü binadan atıb. Son dəqiqə komun xəbərinə görə 12 Şubat rayonunda evdə uşağa ad qoymaq üstündə mübahisə düşüb. Yeni ana olan qadının valideynləri körpəyə ad qoymaq istəyəndə kiçik bacısı B.D bu fikrə qarşı çıxaraq ad seçimində ixtiyarın uşağın ata-anasına verilməli olduğunu deyib. Valideynləri onun bu fikri ilə razılaşmayıb və B.D özünü evin 6-cı mərtəbəsindən atıb. Xəstəxanaya çatdırılan qızın həyatını xilas etmək mümkün olmayıb. Hadisə ilə bağlı araşdırma başlayıb.